Fərid bəy, deməli 907-ci düzəlişlə bağlı məsələ təxirə salınıb. Məni həmişə maraqlandıran sual budur və konkret olaraq çox vaxt cavabını tapmamışam bunun. Sizdən soruşmaq istəyərdim ki, bu təxirə salmaq məsələsi nədir? Ümumiyyətlə olmazmı ki, hansısa formada bunu yığışdırmaq, bu məsələni ümumiyyətlə yenidən gündəmə gətirməmək? Ləğv etmək. Ləğv etmək, belə deyək. Bəli, biz baxmalıyıq bu 907-ci düzəlişin kökünə. 1992-ci ildə qəbul olunub və həmin vaxtda əslində Azərbaycan öz torpaqlarını itirirdi. Bu erməni lobbisi təsiri altında deməli qəbul olunmuş qərardı. Və təəssüflər olsun ki, ABŞ bu alətdən, bir təzik alətdən istifadə edirdi Azərbaycana qarşı. 2001-ci ildə bunu deməli müvəqqəti dayandırıb və ondan sonra hər il orada deməli prezidentinin qərarı ilə bu dayandırılır. Təbii ki, mən sizlə tamamilə razıyam ki, bu ümumiyyətlə ləğv olunmalıdır. Bu heç bir belə deyək məntiqə, heç bir beynəlxalq hüquqa və belə deyək adalətə də bir uyğun olmayan bir qərardır. Ona görə ki, Azərbaycandır. Yəni ki, o zamanlar və 30 il ərzində demək olar ki, 27 il ərzində işğalın qurbanı idi. Təəssüflər olsun ki, Amerikan siyasəti belə deyək lobby faktoru, etnik səslər böyük bir rol oynayır. Amma eyni zamanda biz görürük ki, artıq 20 ildir ki, bu deməli 907-ci düzəliş dayandırılıb və yeni administrasiyada qeyd edib ki, yəni ki, bunu istifadə etməyəcək. Amma bəli, sizin bu şərtdə bir siz ifadə işlətdiniz, bunu tam ləğv olunmalıdır, amma bu bir alət kimi, təzik aləti kimi qalır. Onu da qeyd etmək lazımdır ki, artıq belə 90-cı illərdə də Azərbaycan, bilirsiniz, o 907-ci düzəliş yalnız Amerikanın müəyyən bir proqramlarına belə məhdudiyyət qoymuşdu. Ümumiyyətlə, iki ölkə arasında əlaqələr inkişaf eləyir və geniş bir gündəlik var və Azərbaycan o ölkə deyil ki, onunla təzyiqlə danışmaq olar və 2-ci Qarabağ müharibəsi bunu bir də sübut etdi. Fərid bəy, bir digər məsələyə keçmək və müzakirə aparmaq istərdik. Fransanın Ermənistandakı səfirinin açıqlamalarını yəqin ki, siz də gördünüz. Rusiyanın və Fransanın birlikdə Qarabağdakı məsələlərlə bağlı təşəbbüskarlığı və burada konkret addımların atılacağı qeyd olunub. Fransanın Ermənistandakı səfiri öz açıqlamasında bunları deyib və buradan bizim ağlımıza gələn odur ki, ATƏT-in Minsk qrupunun həmsədr ölkələridir. Bu formatda indidən sonra hər hansı yeni addımların atılması müşahidə edilə bilərmi? Hansı ki, düzdür, ATƏT-in Minsk qrupu öz fəaliyyətsizliyi ilə daha çox yadımızda qalıb. İndiki məqamda konkret təşəbbüs dedikdə nəyi nəzərdə tuturlar? Yox, bilirsiniz, səfirdən başqa iki prezident, yəni Vladimir Putin və Emmanuel Macron arasında telefon danışığı olub və bizə verilən məlumata görə onlar da müzakirə eləyiblər və hər hansı bir təşəbbüs olacaq və təklif. Burada bilirsiniz, yenə də deyirəm, vəziyyət dəyişib, 2-ci Qarabağ müharibəsi göstərib ki, Azərbaycan hər hansı bir təzyiq dili ilə danışmaq mümkün deyil. Yeni reallıqdır və baxaq, hansı təklifdən söhbət gedir. Cənab Prezident qeyd edib ki, bəli, Minsk qrupunun təkliflərinə biz açıq, amma burada böyük bir fərq var və bu təkcə Rusiya və Fransa şamil olunmur. Amerika, yəni ki, burada üç həmsədrlərdən söhbət gedir. Əgər doğrudan da bunların yanaşmasında biz görəcəyiksə, bunlar post-münaqişə belə çərçivəsində bizə hər hansı bir təklif verəcəksə, biz onu qəbul edib, yəni hər halda müzakirə edib düşünəcəyik, yəni ki, bundan bizim növbəti addım nədən ibarət olacaq. Yox və onu da qeyd etmək lazımdır ki, sonuncu Minsk qrupun həmsədrlərinin bəyanatında və Fransanın, ABŞ-ın və Rusiyanın da hər üç ölkənin bəyanatlarında belə bir notlar qeyd etmək olar ki, yox, bunlar İskəndə deyirlər ki, münaqişə mövcuddur, biz məsələni həll etməli, hətta status məsələsini gündəmə gətirmək istəyirlərsə, əgər bu təkliflə gəndə gələcəklər bizə, Azərbaycana, biz bunu qəbul etməyəcəyik. Ümumən gəndə istəyirəm demək ki,
Bu üç ölkə öz müxtəlif formalarda müstəmləkə siyasətini davam etdirirlər, təəssüflər olsun ki. Fərid bəy, təkliflərdən söhbət düşmüşkən qısa cavab xahiş edəcəm sizdən. Hansı təkliflərlə gələcəklərini düşünürsünüz? Hər halda elə bir təklif irəli sürməlidirlər ki, Azərbaycan tərəfini razı salsınlar və qismən, o itirilmiş etibarlarını qismən bərpa etsinlər. Burada bir neçə məsələ var gündəmdə. Azərbaycan və Ermənistan arasında gündəmdə bir sıra problemlər var. Sərhəd, yəni delimitasiya məsələsi və s. İki xalq arasında etimad addımları. Bəli, gec-tez buna da yəni ki, biz qədəm qoymalıyıq. Əgər bu çərçivədə təkliflər verilsə, bəli, bunu qəbul edə bilərik, bu barədə düşünə bilərik. Amma əgər bunlar, belə deyək, Qarabağın statusunu istəyirlər gündəmə gətirmək, təbii ki, bu qəbul edilməzdir bizim üçün.